Mart'ın 8'i saat 21.30'dan Mart'ın 9'u saat 04.15'e dek ordumuzun Azerbaycan-Ermənistan şərti sərhədində ve Qarabağ iqtisadi rayonunda yerleşen mövqeleri 23 defa ateşe tutulub. Ermənistan Silahlı Qüvvələrinin bölmeleri İsti Su, Basarkeçer rayonunun yuxarı Şorça, aşağı Şorça, Günəşli, Əzizli yaşayış məntiqələri ve Çəmbərək rayonu istiqamətlərində yerleşen mövqelerinden Azerbaycan ordusunun Kəlbəcər rayonunun İsti Su, Zeylik, Molla Bayramlı, Yellicə, Yuxarı Ayrım, Daşkesan rayonunun Astaf, Gedəbəy rayonunun Zamanlı ve Göyəmli yaşayış məntiqələri istiqamətlərində yerleşen mövqelerini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə ateşe tutub. Bundan başqa, Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Xocavənd, Laçın, Xocalı rayonları və Şuşa şəhəri istiqamətlərində yerləşən mövqeləri də fasilələrlə ateşə tutulub. Ordumuzun bölmələri tərəfindən qeyd olunan bütün istiqamətlər üzrə adekvat cavab tədbirləri görülüb. Bir daha bildiririk ki, Ermənistan tərəfindən törədilə biləcək təxribatlara və bunun nəticəsində baş verəcək insan tələfatına görə bütün məsuliyyət rəsmi İrəvan hərbi siyasi rəhbərliyinin üzərində düşür.